Aprelin 8-ci İstanbul'da Mərmərə Qrupu Strateji və Sosial Araşdırmalar Vəfinin təşkilatçılığı ilə 18-ci Avrasiya İqtisadi Zirvəsi işə başlayıb. Tədbirə informasiya dəstəyi verən media sponsorları qrupuna Azərtaj da daxildir. Azərbaycan Respublikası Prezidentinin İctimai Siyasi Məsələlər üzrə köməkçisi Əl-Həsənov Prezident İlham Əliyevin zirvə iştirakçılarına təbrik məktubunu oxuyub. Təbrik məktubunda ölkəmizin Avrasiya məkanında inkişafın və tərəqqinin təmin olunmasında Avropanın enerji təhlükəsizliyində mühüm rolu vurğulanıb. Dövlətimizin başçısı bu məsələlərin müzakirə olunduğu Avrasiya İqtisadi Zirvəsinin işinə uğurlar arzulayıb. Zirvədə 50 ölkədən dövlət və hökumət rəhbərləri və digər rəsmi şəxslər iştirak edirlər. Mərmərə Qrup Strateji və Sosial Araşdırmalar Vəqfinin sədri Akkan Suveri və digər çıxış edənlər artıq ənənə hal alan Avrasiya İqtisadi Zirvəsində təkcə iqtisadi mövzuların yox, insan haqlarına və demokratik dəyərlərə aid məsələlərin müzakirə olunması, beynəlxalq proseslərə kompleks yanaşmanın təzahürü olduğunu bildiriblər. Çıxışlarda Azərbaycanın karbohidrogen ehtiyatlarının işlənməsi və qərbə nəqli, bu sahədə həyata keçirilən siyasətin və layihələrin beynəlxalq əhəmiyyəti qeyd edilib. Sonra Mərmərə Qrupu Strateji və Sosial Araşdırmalar Vəqfinə üzvlüyünün 10 il tamam olan bir qrup şəxsə, o cümlədən Azərbaycanın energetika naziri Natiq Əliyevə qurumun təsisçisi olduğu şərəf medalı təqdim edilib. Zirvə aprelin 9-unda işini davam etdirəcək. Aygün Həsənova, Hümbət Məmmədov, Azərtaj, İstanbul.